Heydər Əliyev Fondunun vitse prezidenti, ID İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə Ümumrespublika Yaşıllaşdırma Marafonu çərçivəsində ölkə üzrə növbəti kütləvi ağac əkmək kampaniyası uğurla davam edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə növbəti tədbir Qəbələ və Oğuz rayonlarında keçirilib. Hal-hazırda biz Oğuz rayonunun Xaçmaz Meşəbəlinin ərazisində bu günləri göyrüş və ağcaqayın cinsindən olan ağacları əkirik. Və bugün burada keçirilən tədbirlə yanaşı Respublikanın digər regionlarında da tədbirlər həyata keçirilir. Bu gördüyünüz ərazi 2019-cu ildə yanğına məruz qalmış ərazi idi. Və biz bu bərpa etmək məqsədilə, yanğının o törətdiyi fəsadları aradan qaldırmaq məqsədilə bu ərazidə bu ağacların əkilməsinə başladıq. Qeyd edək ki, Qəbələ rayonunun Vəndam, Oğuzun Xaçmaz kəndinin dağlıq ərazilərində olan meşəliklərdə keçirilən aksiyada rayon icra hakimiyyətinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ID İctimai Birliyinin nümayəndələri və könüllülər iştirak ediblər. 2 hektardan çox sahədə 3000-dən çox meşə cinsli ağac əsasən göyüş və ağcaqayın əkilib. Habelə meşənin bərpası məqsədilə palıd toxumu səpilib.